Hansı tənlik bu blokların artma ardıcılığını ifadə edir? Əgər x 10-a bərabər olarsa, bizim neçə blokumuz olacaq? Gəlin verilən nümunəyə baxaq. Ardıcılığın birinci həddi 1-ə bərabərdir. Gəlin burada qeyd edək. Deməli, hədlər və uyğun blokların sayını qeyd edirik. Blokların sayı. Belə ki, birinci həddimizdə bir blok var. İkinci həddimizdə bunu qeyd edək, nə baş verdi? İkinci hədd birinci həddə oxşayır, amma 4 blokdan ibarət əlavə bir sütuna malikdir. Deməli, bir blok, üstəgəl 4 blok, burada 5 blok olacaq. Üzərinə 4 əlavə etdik. Üçüncü həddimizdə bəs necə? Üçüncü həddə nə baş verdi? Bu, ikinci həddə oxşayır, amma burada da 4 bloklu sütun əlavə edilib. Bu sütunu əlavə etdik. Gördüyünüz kimi, bu sütunlar sol tərəfdən əlavə olunur. Beləliklə, 4 blok daha əlavə etdik və 9 blok oldu. 9 blok var və belə görünür ki, hər dəfə 4 blok əlavə edirik. Dördüncü həddə yenə də eyni proses olacaq. Üçüncü hədd buradadır. Bu, üçüncü həddə oxşayır və buraya növbəti 4 bloku əlavə etdik. Dördünü daha əlavə etdik və beləliklə 13 blok oldu. Deməli, dördüncü hədd 13-dür. İndi gəlin qraflara və ya ədədlərə baxaraq, buradan bir düstur çıxarmağa çalışaq. Deməli, x bərabərdir 1 olduqda, deyək ki, x həddi ifadə edir, buraya sadəcə 1 əlavə edəcəyik. X bərabərdir 2 olduqda, 4-lü sütun əlavə etdik. Deməli, x bərabərdir 2 olduqda, 1 4-lü sütun olur. Daha sonra, x bərabərdir 3 olduqda, 2 4-lü sütun olur. Deməli, x bərabərdir 1 olduqda, 0 sütun var idi. Heç bir əlavə 4-lü blok yox idi. Bəli. Yox idi. X bərabərdir 4 olduqda 3 sütun var idi. X bərabərdir 4 olanda 3 sütun var idi. Sizcə buradakı məntiq nədir? Hər hansı bir hədd verildikdə onda neçə blok olacağını necə ifadə edə bilərik? Belə görünür ki, həmişə bir blokumuz olacaq. Gəlin blokların sayını yazaq. Deməli, bizim həmişə bir əlavə blokumuz olacaq. Düzdür? Məsələn, buradakı, buradakı, buradakı və buradakı. Belə görünür ki, həmişə bir üstəgəl müəyyən sayda 4-lü sütunlar olacaq. Amma burada neçə sütun var? X bərabərdir 1 olduqda 4-lü sütun yoxdur. X bərabərdir 2 olduqda 1 sütunumuz var. X bərabərdir 3 olduqda 2 sütunumuz var. Deməli, x hər hansı bir ədədə bərabər olanda, bizim sayca o ədəddən bir vahid az sütunumuz olacaq. Bu olacaq x çıxılsın 1. X bərabərdir 2 olduqda, x çıxılsın 1, elə 1 olacaq. X bərabərdir 3 olanda, x çıxılsın 1, 2 olacaq. Bu, x çıxılsın 1-dir. X çıxılsın 1 bizə sütunların sayını verəcək. Burada 1, 2, 3 sütun var. Burada 1, 2 sütun var. Burada sadəcə 1 sütun var. Burada isə 0 sütun var. Bu, hətta birinci hədd üçün də doğrudur. Deməli, burada x çıxılsın 1 sütunların sayıdır və hər sütunda 4 blok var. Onda bu sütunların sayı vurulsun 4 edir. Bu sütunların hər birində 1, 2, 3, 4 blok var. Beləliklə, bu tənlik ardıcılığın artmasını ifadə edir. Gəlin bunu yazıb bir az daha sadələşdirək. Əgər 4 vurulsun x çıxılsın 1-i hesablasaq, blokların sayı 1 üstəgəl 4 vurulsun x, paylama qanunundan istifadə etsək, 4 vurulsun x, 4x və 4 vurulsun mənfi 1, mənfi 4 edir. Bu isə bizə blokların sayını verəcək. Bunu bir az da sadələşdirə bilərik. Burada 1 və mənfi 4 var və ya bundan 4 çıxırıq, ona görə də bu bərabər olacaq 4x çıxılsın 3, x məlum olduqda bu blokların sayını verəcək. Əgər 50-ci hədd verilərsə, bu 4 vurulsun 50 olacaq. Bu da 200 edir və çıxılsın 3 bərabərdir 197 bloka. Başqa üsula baxsaq, hər dəfə 4 əlavə ediriksə, bu xətti əlaqədir və bunu birləşdirən xəttin toxunanını tapa bilərsiz. Amma nəzərə alın ki, xəttimiz sadəcə tam ədədlər çoxluğunda təyin olunub. Daha asan yolu odur ki, deməli, hər dəfə 1 hədd əlavə etdik.
və hər birində 4 blok var idi. Bunu belə yaza bilərik. Bu üç bucaq dəyişmənin simvoludur. Delta blokların dəyişməsi bölünsün, X-in dəyişməsidir. Yəqin ki, bunu xatırladınız. Bu, bucaq əmsalıdır. Əgər bucaq əmsalı sizə məlum anlayış deyilsə, bunu sadəcə videonun birinci hissəsindəki kimi həll edə bilərsiniz. Bu, tamamilə doğru üsuldur və ümid edirəm ki, bucaq əmsalının nə olduğunu xatırladacaq. X dəyişdikdə blokların dəyişməsi nəyə bərabər olacaq? Belə ki, X 1-dən 2-yə dəyişdikdə bizim dəyişməmiz 2 çıxılsın 1 olacaq. Yəni, 1 vahid artdı. Bəs bloklar nə qədər dəyişəcək? Bu, 4 olacaq və ya 5 çıxılsın 1. Bu, 5 çıxılsın 1-dir. Bəs cavab nəyə bərabərdir? Cavab 4 bölünsün 1, yəni 4-də bərabərdir. Gəlin bunu biraz sürüşdürək. Blokların dəyişməsi bölünsün, x-in dəyişməsi bərabərdir 4 və ya bucaq əmsalı 4-ə bərabərdir. Əgər xətti yolu tənlik qurmaq istəsəniz, gəlin yazaq. Blokların sayı bərabər olacaq, 4 vurulsun verilmiş hədd, nümunədəki hədd, üstəgəl müəyyən bir sabit. Əgər bu mövzu sizə yaddısa, hesablamanı videonun əvvəlində etdiyimiz kimi edin. Bəs bu sabiti necə tapa bilərik? Buradakı hədlərdən istifadə edəcəyik. Biz bilirik ki, birinci həddə yalnız bir blok var idi. Gəlin burada işarə eləyək. Deməli, burada bu sabit olacaq bir blok var idi. Bu olacaq 1 bərabərdir 4 üstəgəl B. Əgər tənliyin hər iki tərəfindən 4-ü çıxsaq, nə alırıq? Sol tərəfdə 1 çıxılsın 4. Mənfi 3 edir və bu bərabərdir, 4-lər ixtisar olunur və bərabərdir B-yə. Xətti tənliyin alınmasının digər yolu ilə B-nin mənfi 3-ə bərabər olduğunu tapdıq. X-in müəyyən dəyişməsində blokların sayının necə dəyişdiyini tapdıq. Belə ki, X-in dəyişməsi zamanı blokların sayı eynidir və bu həmişə 4-dür. X-in hər dəyişimi üçün 4 blok. X 1 vahid dəyişəndə blokların sayı 4 vahid dəyişir. Bu, bizə bucaq əmsalını verir. Əgər buna düz xətt kimi baxsaq, baxmayaraq ki, sadəcə tam ədədlər çoxluğunda təyin olunub, müsbət tam ədədlər çoxluğunda təyin olunub. Bu halda buna Y oxu ilə kəsişmə kimi baxa bilərik. Bu sabiti tapmaq üçün bir həddimizi istifadə edəcəyik. Hər hansı birini. Biz 1 və 1-i istifadə etdik. Siz, məsələn, 3 və 9-u istifadə edə bilərsiniz. Yəni, hər hansı birini istifadə edə bilərsiniz. Tapdıq ki, B mənfi 3-ə bərabərdir və əgər B-ni tənlikdə yerinə yazsaq, 4, X çıxılsın 3 alaraq. Videonun əvvəlində də eyni cavabı almışdıq.